think it was a good game. We work a lot. We fight a lot for these 3 points. So we deserve it at the end. We had more occasion than them, even in 10 players. We look good. Çətin oyun oldu. 3 xal qazandıq. Baxmayaraq ki, azlıqda qaldıq. Onlardan daha yaxşı mübarizə apardıq və çoxlu gol epizodları yaratmağa bazardıq. Sağ olun, güzel. He was playing very well in attack, but in defense he had a problem. Are we planning to bring some left back or not? No, for the moment, Abo Azikaliev in that position. I think he did his job today also, Kenny, so I didn't think he has some problem because we are clean sheet. Düşünmürəm ki, bugün Kenny'də nəsə problemlər oldu oyununda. Öz oyunun yaxşı tərəfdən göstərməyə bacardı. Həmin mövqədə Azər Əliyev də var. Bugünkü oyun, yəni müdafiədə sıfırla bitirmişiksə, deməli işin yaxşı görüb. Ona görə, yəni hə düşünmürük o mövqəyə oyuncu gətirmək. We're working on it. We're discussing. We are almost closing to players, so give us some time, a couple of days. Bəli, yəni danışıqlar artıq yekunlaşmaq üzrədir. Bir neçə gün ərzində artıq bitəcək bunların bu transferlər. Hər iki mövqə. Başqa suallar? Congratulations. After 8 games, we could get our first victory in our league. What is our after 8 games? Like, yes, generally we play 8 games. This is our first victory in the league. What you can say about our target, about our task for the future? I believe in that we could reach our targets. Of course, we had a difficult period with a lot of games, but now we are out of Europe, so we can concentrate on the league more. So we can see the results. Düşünürəm ki, qarşımıza qoyulan məqsədlərə çata bilərik. Artıq Avropa turnirindən kənarda qalmışıq və daha çox vaxtımız var ki, çempionat oyunlarına köklənək. Düşünürəm ki, yəni özlərimizi işləyərək qarşıda qoyulan yəni məqsədlərə çata bilərik. Maybe it's not so serious. Against Sabaya, we didn't make fair play because their player was on the pitch and we didn't kick the ball out. What was the reason? Yes, we didn't follow the fair play rules. Because I think a lot of players take advantage of this situation and they stay too much on the ground. Düşünürəm ki, çox oyuncular bundan yani sui-istifadə edərək yani yerdə daha çox vaxt qalaraq vaxt itirmək istəyir ona görə. Because this is strange, you know, when it's 0-0, everybody takes time on the ground, but when it's 1-0 back, everybody is hurry up. So this is the difference. Çünki hesab 0-0 olanda hamı bu vəziyyətdən sui-istifadə edərək vaxt tutmağa çalışır, amma 1-0 geriyə düşən kimi yani artık əksin görür. Ona görə düşünürəm ki, bu səbəbə görə. You are from Romania, but he has the same question from Lady. Just to know that you are from Romania, but you. Olabilir, mümkün değil de yani sadece bari büyük meblağ ama herhalde onun için bir futbolcu olmaya. Can you sign some Romanian player in the future or not? Or what is the reason that we don't want to sign a Romanian player? It's not about. It's because I didn't find the right one. Or if I find it, it was too expensive. Or either didn't want to come, or he was under contract. So. Yani, gətirə bilməmişisə Rumuniyalı oyuncu, bəlkə deyərdim ki, yani xoşuma gələn olmayıb. Amma xoşuma gələn olan oyuncu da, məsələn, qiyməti çox olub və ya kontraktı olduğuna görə yani, transferi alınmayıb. Yani, elə. About Reza, you know, you give him chance, opportunity, and today he was unlucky. I don't talk about the young players. So I only support the young players, and this is going to be a lesson for him. As I told you even the previous game, when he did very well, he's a feature for Azerbaijan. These are lessons that he has to pass through, so he'll learn.
This is football. Gənc oyunçular haqqında ümumiyyətlə şərh eləmək istəmirəm. Bəli, bundan qabaqcı oyunda da yəni yaxşı oynadı. Bu oyunda yəni pis döyüldü, bu səhv elədi. Bu səhv düşünürəm ki, onun üçün bir dərs olar, nəticə çıxardar bundan. Və yenə deyirəm, yəni Rıza gələcəkdə Azərbaycan üçün çox yaxşı bir perspektivli qapıcı ola bilər. Since you come, you give too much chance for Rahman and his start to score goals in the European tournament, in the league. What you can say generally about him? You can expect more things from him, or you think that actually he's good? I hope he will continue like this. The reason is that he's playing is because he deserves it. It's not because other motive, you know. It shows in the training. It shows every time when I call him, either from the bench or either from the start, he shows that he can play in this team. So well done to him. So the only thing that he has to do is to continue like this. Çox yaxşı oyun nümayiş etdirir Rəhman. İstər oyuna əvvəldən başlayanda, istər oyuna sonradan əvəz etmədən qoşulanda, yəni hər məşqlərdə də özünü çox yaxşı tərəfdən göstərir və bu layiq olduğu üçün ilk 11-likdə bu gün oynadı da. Yəni düşünürəm ki, öz məşqləri ilə, öz göstərdiyi performansı ilə bunu nümayiş etdirir. Ümid edirəm ki, bundan sonra daha da yaxşı çıxış eləyəcək. Oldu, təşəkkürlər.